Salam uşaqlar, baxaq belə bir sualın izahına. 23-cü suala baxaq. Bu cür misal verib, deyir bu ifadənin qiymətini hesablayın. Burada biz fikir versək, 2-2 ədədləri qruplara ayırsaq, bunların hər birinin fərqi bizə 1 verir. 100 çıx 99 1, 98 çıx 97 1, həmçinin digərləri də 2 çıxılsın 1-ə kimi bu ədədlərin fərqi uyğun olaraq bizə hər biri 1 verir. 100-dən 1-ə qədər neçə ədədimiz var? 100 ədədimiz. Ədədlər də 2-2 qruplaşdığına görə 100-ü 2-yə böldükdə bizə 50 verir. Bu ədədlərin də hər birinin arasındakı fərq 1-dir. Demək 50-ni də biz 1-ə vursaq, bizə elə 50 vermiş olar. Ona görə cavabımız olar elə D variantı. İlk baxışda biraz mürəkkəb misal kimi görünsə də, əslində sadə misaldır. Yəni 2-2 qruplaşdırdıq, görürük ki, hər birinin fərqi 1-dir. Və 100-dən 1-ə qədər 100 ədəd var. Hər bir ədəd də 2-2 qruplaşdığına görə 100-ə 2-yə bölüb 50 tapdıq. Sonra baxaq 24-cü sualın izahına. Burada da deyir, ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. 15-ə bölünmə əlamətimiz nədir? Verilmiş ədəd eyni anda həm 3-ə, həm də 5-ə bölünməlidir. Biz burada hasilə qədər olan hissəyə baxsaq, 1-dən 10-a qədər ədədlərin hasili verilir. Bunların içərisində 3 də var, 5 də var. Biz həmən bu verilmiş ədədi 15-ə bölsək, kəsir şəklində yazaq. 15-ə böldükdə 3, 5, 15. Gördüyümüz kimi ixtisar gedir. Yəni qalıq qalmır. Bu ilk 10 ədədin hasilinin 15-ə bölünməsindən alınan qalıq 0-a bərabərdir. Buradan 0-a bərabərdir və burada əlavə olaraq plus 27 var. 27-nin 15-ə bölünməsindən alınan qalığı tapsaq, elə cavabımız da həmin qalıq olmuş olur. İndi 27-ni 15-ə bölünməsindən alınan qalıq nəyə bərabərdir? Təbii ki, 12-yə bərabərdir. Cavabımız 1, qalığımız isə 12. Buna da uyğun variant A variantı. Bu cür olduqda hasildə gördük ki, ixtisar getdi, qalıq qalmadı. Ona görə yalnız üzərinə gəlinən ədədi böldük 15-ə, alınan qalığı tapdıq.